Kəlbəcərin ətəyindən gəlmişik. Ətəyindəyik daha doğrusu. İşğal olmuş torpaqları azad eləməyə gəlmişik. Bu da bizim canavarlar. Haradansan Murat? Zaktar rayonu Suvayil kəndi, çocuk. Sən Murat? Zaktar rayonu Faldar kəndi. Sən Murat? Qətəf kəndindən avariyə çıbaq xuntayı mağarılar. Zaqatalar rayonu aşağı çadaqlar kəndi. Alhamdülillah. Allahu akbar. Alhamdülillah. Muxaq kəndi. Alhamdülillah. Sən Murat, Suvayil kimin idi? Allahu akbar. Əsker var ya. Saxlamaz da bakın qismət yer. Hadi, hadi. Verə ura. Ramazan utanma, götür. Ramazan utanır. Gəl, gəl, götür çay. Sen bu açar bu. Axıyan sizə gün yəni. Axıyan sizə gün kəlam. Qabaq suyun xaş gəzin gör. İyi sağ ol. Hocam bəyə qava tutdu bu. Çıt çansı gedir o aslında. Kim o? Çünkü bir çıba gel, tin çıba gel. Dara naksı bu din, din seyir akı, reksire gel o. Yani ki rak bukunu başlıyor. Nasıl ya Ramazan? İnşallah Abdurcan koyduğun kısmat ubat ki saksalama atıma sert bu rıkı rezi inşallah. Allah aşkına ya Rabbin. Ki saksalama atıretun mağul müziği subuzi. Rüşino, Rüşino! Qarabağ bizimdir! Bizim olacaq! Əlbəttə! Bəli! Salam aleykum, cümaat. Şey bu vəziyyət. Narahat şi qoyi. Huri, rəhi, naq, əzu, xaç şi qoyi. Şəf, şuşaşı mürədə xidmət bunu şi mürürkə. Sinə ərək halca qoymuşu. Moşniz bu yarugo.